Müharibənin aktiv fazası bitdikdən və şəhidlərin siyahısı elan edildikdən sonra 8500-dən çox vətəndaşa köməklik göstərilib, problemləri həll edilib. Bunu Real Ekskluziv açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Təqribən 3350 şəhid ailəsi üzvlərinə sosial ödənişlər təyin olunubdur. 2000-dən artıq şəhid ailəsi müharibə iştirakçılarının ailələri məşğulluq proqramlarına cəlb edilibdir. Həm işə düzəltmə, həm özünü məşğulluq və digər 3000-dən artıq 3200-ə yaxın deməli müharibə iştirakçısı yaralımız isə şəhid ailələrimizdə sosial-psixoloji yardıma reabilitasiyaya cəlb olunubdur. Nazir bildirib ki, bu ayın sonuna dək şəhid ailələrinə olunan ödənişlər yekunlaşdırılacaq. Qazilərə də diqqət göstərildiyini deyən nazir əlavə edib ki, onlara əlilliyin təyin olunması üçün sənədləşmə işləri aparılır. Bu geniş bir prosesdir və uzun prosesdir. Çünki, məsələn, əlilliyin təyin olunması bir çox xəstəliklər üzrə 6 aydan 1 ilə qədər olan bir prosesdir. Yəni onların müalicə almaları, stasionar və ambulator müalicə götürülməsi tələb olunur ondan sonra. Amma bir sıra hallar da var ki, amputasiya ilə bağlı olan hallar dediyimiz, o hallarda daha sürətli təyinatlar aparıla bilər. Və bu ailələrlə Nazirlik əməkdaşlarının görüşməsində ana səbəb ondan ibarət idi ki, bu hər bir iştirakçının, yaralının mövcud vəziyyətini qiymətləndirmək və ondan çıxış edərək necə biz onlara sürətli dəstək verə bilərik, bunu müəyyən etmək. Ötən ilin dekabrında Azərbaycanda ilk dəfə olaraq 6 vətəndaş 8 yüksək texnologiyalı elektron protezlə təmin olunub. Sahil Babayev prosesin indi də davam edəcəyini açıqladı. Onlardan deməli 5-i birinci Qarabağ müharibəsində və ya ondan sonra əlillik olan müharibə əlillərimiz idi. Biri isə yeni vətən müharibəsində iki ayağını itirən bizim bir müharibə deməli iştirakçımızdır. Ona da ən yüksək səviyyəli elektron protezlər qoyulacaqdır. Bu protezlər funksionallığı, yəni həmin o itirilən orqanın funksionallığını 75-80%-ə qədər əvəz edə bilir. Çox müasir, ən müasir bir protezdir. Bu dəstək müharibədə sağlamlığını itirən qazilərin indiyədək həyata inteqrasiyasında mühüm rol oynayacaq. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ilə daha geniş müsahibə yanvarın 17-sində saat 21:00-da Mirşahinin Vaxtı verilişində yayımlanacaq.